da mən deyərdim ki, Azərbaycanda ən gözəl dadlı yemək əsgəridir. Həqiqətən. Hə! Hə! Yad eləyim. Hə, öpürəm bütün əsgərləri öpürəm. Əsgərlər mənim ürəyimdir. Mən fərq qoymuram, zabitdir, gizlidir, çavuşdur, əsgərdir. Azərbaycan əsgərlərin heyətini qadasını alın. And olsun Allah'a, Azərbaycan əsgərlərinə mən fərq edirəm. Eşq olsun bizim əsgərlərimizə. Baxın, baxın, baxın. Qardaşlarımızın, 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 qardaşlarımızın. Ən gözəl əsgər bizim əsgərdir. Bax, fərq edirəm lazım, belə yedir. Ən büyük əsgər bizim əsgər. O villalarda qaçıb gizləndiniz, ha? Yadınıza saxlayın, qaçınız, qaçdınız, gizləndiniz. İndi çıxırsınız şəhərdə, Qarabağ bizimdir, bizim olacaq. Qarabağ bizimdir. Qarabağ biz aldıq. And olsun Allah, biz aldıq, igidlər aldıq. Canımızın, qanımızın hesabını aldıq. Nə çıxmışsınız o şəhərdə, kullanıb içirsiniz, Qarabağ bizimdir. Birin əlim Porsche-də, birin əlim Qalınbagen-də, qahalı bağlı avtomobillərdə. Biz almışıq, biz. Allah köməyiniz olsun, öpürəm sizi. Bir də ki, mən burdan səslənmək istəyirəm. Bu bəzi bizim bu internetdə yazırlar ki, nəlim, Şuşuya filan kəs girdi, nəlim, Cəbrayili filan kəs aldı, nəlim, Kəlbəcərə filan kəs birinci ayağını qoydu, birinci bayraq qoydu. Yığışdırın o məsələyə, o söhbəti. Azərbaycan əsgəri aldı. Bəli. Heç kim mübariz kimi gev Şuşuya, Füzuliyə, Cəbrayilə, Qubadlıya girmədi. Onda mən də deyim ki, bizim dəstədə getdik, kənd oracıza birinci biz girdik, nəlim ondan sonra ön xətti biz yandı, Ohanyan səddini biz yandı. İç əyağını qoyan mən oldum kənd oracıza. Yığışdırın o söhbətdir. Yaşasın Azərbaycan xalqı, eşq olsun Azərbaycan əsgərinə. Dövlətimiz sağ olsun, əsgərlərimiz də sağ olsun. Öpürəm sizi, eşq olsun.